Ümid var, zəng edin. Bu körpüdən tullanmağın nəticələri ölümcül və faciəvi ola bilər. Belə bir yazını Amerika Birləşmiş Ştatlarının simvollarından biri olan Qızıl Qapı Körpüsündə quraşdırılan xüsusi telefonların yanında görmək mümkündür. Bunun səbəbi isə körpünün intihara cəhd yeri kimi tanınmasıdır. Problemin həlli yollarından biri barədə növbəti sujetdir. Dünyanın ən çox turist cəlb edən məkanlarından biri sayılan Qızıl Qapı Körpüsünün mənzərəsi bir az dəyişib. Körpünün hər iki tərəfində eni 6 metr, uzunluğu isə 2 kilometrdən çox olan tor salınıb. Top paslanmayan poladdan hazırlanıb. O elastikdir və körpüdən düşən insanları tutmaq üçün nəzərdə tutulub. Məşhur körpü turistləri cəlb etməklə yanaşı, təəssüf ki, intihara cəhd yeri kimi də tanınır. 1937-ci ildə açılan körpüdə indiyə dək 2000-dən çox insan intihar edib. Fəallar illər ərzində problemin həll olunması uğrunda mübarizə aparıb. Onların arasında 2007-ci ildə körpüdə oğlunu itirən Diana Whitmer də var. Məncə, həmin vaxt torlar olsaydı, o bunu etməzdi. Çünki onların bir çoxu bu fikrə düşəndə ətraflarında başqa heç nəyi görmürlər. Lakin bacara bilməyəcəkləri bir həddə çatanda bu təhlükəli fikirdən yayına bilərlər. Problemin həll yoluna çevrilən tor, duman və güclü külək daxil olmaqla sərt şərtlərə tab gətirə bilər. Həmçinin bu Qızıl Qapının mənzərəsini korlamır. Əvvəlcə layihə 76 milyon dollara başa gəlməli idi. Lakin 2022-ci ildə tikinti xərcləri təxminən 207 milyon dollara yüksəldi. Layihənin büdcəsi böyük olduğuna görə onu tənqid edənlər də var. Lakin layihə tərəfdarları Harvard və Kaliforniya Universitetinin tədqiqatını nəzərə almağı məqsədə uyğun hesab edirlər. Universitetlər belə bir hadisələrin qarşısını alınması ilə bağlı araşdırma aparıb. Belə nəticəyə gəldilər ki, əgər vizual mani olsa, bu bir çox insanı intihardan çəkindirə bilər. Maniyyəsiz intihara cəhd edən şəxs körpüdən atılaraq 4 saniyədə 100 km sürətlə suya düşür. Bu isə əksər hallarda ölümlə nəticələnir. Buna görə də quraşdırılan tor faciənin qarşısını alaraq insana həyatda yeni şans verə bilər.